الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين أبي القاسم محمد المصطفى وآله الطاهرين. Bu günləri də Yusuf surəsinin təfsirin buyuruq kənara. Yəni o təfsirə qayıdacağam. Yəni surəni bitirməliyik inşallah. Amma vacib məsələlər var ki, arada haşiyə çıxmağa məcbur qalacaq. Deməli, Qurani Kərimdə ayə var. Bismillahirrahmanirrahim. وَأَذِّنْ فِي النَّاسِ بِالْحَجِّ يَأْتُوكَ رِجَالًا عَلَى كُلِّ ضَامِرٍ يَأْتِينَ مِنْ كُلِّ فَجٍ عَمِيقٍ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَزِيمُ. Deməli, ayənin tərcüməsi, məzmunu nədir? Əzdin xəbər ver. Səsvi çatdır insanlara həc münasibəti ilə, yəni həccə gəlsinlər. Hətta hədisdə var ki, İbrahim əleyhissalam deyir ki, insanların hamısına mənim səsim necə çata bilər? Allah Teala buyurur ki, səndən əzan, min kələdən, minnəl bəlaq. Səndən səsvi elə bir, deyək, həc qəsdi ilə ucaltmaq, bizdənsə çatdırmaq. Sənin işin olmasın. Sən səsvi çıxar, onu İbrahim əleyhissalamın zamanında olan insanlara Allah neyir, çatdırır. İndi necə çatdırır, nə təhər çatdırır, Allahın qüdrətində şək şübhəmiz, şükür Allaha ki, yoxdur. Deməli, yətukə, deməli, Kəbə evi var, İbrahim əleyhissalam Kəbə evini bərpa eləyib. Allah demir, yətunə iləl Kəbə, gəlsinlər Kəbə evinə. Allah deyir, yətukə, gəlsinlər sənin yanına, ey İbrahim. Həmən bu kaf şəxs əvəzliyi ki var, sən, bu şəxs əvəzliyin təfsirində təbərsinin, müfəssir təbərsinin Məcmə'l bəyanda belə bir sözü var. Buyurur ki, Uxtulifə fil muxatabı bihi alə qavleyn. Deməli, sənin yanıva, sən dedikdə kim nəzərdə tutulur? Deyir, üləmalar arasında hədislərə əsasən ixtilaf vardır. Bir qisim deyir ki, sənin yanıva İbrahim əleyhissalamın yanına. Bir qisim deyir, Peyğəmbərimizin yanına. Yətukə, yəni sən Peyğəmbərin yanına. İndi alimlər arasında olan ixtilafı qoyaq kənara, biz götürək məsumun yanına, yəni həcdə məsum. Yəni Allah Teala'nın kəlməsini sağa sola yozmasın bəziləri. Allah deyir, sənin yanına, Kəbəyə yox, Səfa Mərviyə yox, Ərafata yox, Minaya yox, filan yox. Deyir, həccə gələn kimin yanına gəlməlidir? Sənin. İndi o sən İbrahimdir, o sən bizim Peyğəmbərimizdir, o sən zamanəsində olan məsumdur, o mövzunu qoyuram kənara. Mövzumuz nədir? Allah həcci üçün, getmək üçün kafın yanına getmək lazımdır. Kaf, sən. Allah Teala deyir, sən. Cəmaatı çağır həccə, gəlsinlər sənin yanına. İndi onun yanına niyə gedirlər, o mövzunun sonunda aydınlaşdıracaq. Deməli, ricalən insanlar, rical rəculun cəmidi kişi deməkdir, məqsəd mum, həc vacib olan deyə şəxslər. Ələ kulli damir, damir dəvədir, dəvə, dəvə üstündə gəlsinlər, dəvədən də məqsəd minik. Adətən uzaq məsafəni. Deməli, ayənin sonunda gəlir fəccün əmiq. Fəcc əmiq, yəni uzaq yol. Diqqət edin. Uzaq yolu qət eləmək üçün hansı minikdən istifadə eləmək lazım idi o vaxtı? Dəvə. Deməli, uzaqdan və yaxından hər minik vasitəsilə İbrahim əleyhissalamın nidası, Peyğəmbərimizin nidası yetişən şəxslər hara getməlidir? Həccə İbrahimin və yaxud Muhammedin yanına gitti. Allahumma salli ala Muhammed ali Muhammed. Ve damir de aradan sıradan bir deviye değil.
o dəvə ki, uzun məsafəni qət etməkdən əldən düşüb, yorulub, arıqlayan dəvəyə deyirlər, damir Quranda. Yəni, həc məqsədi ilə yol çıxıb, arıqlayıb, ətin töküb, zəifləyən dəvəyə deyilir nə? Damir. Yəni, dəvə əldən düşsə də, minik əldən düşsə də, sən nə eləməlisən? Gəlməlisən Peyğəmbərin, məsumun yanına həc Bu mövzumuzun kökü. İndi bu ayəni başa düşmək üçün müqəddiməyə ehtiyacım var. Deməli, Quran-ı Kərimdə bir neçə ayədə, məsələn götürək Nisa surəsi 49-cu ayə. Salavat zikr eləyək Peyğəmbərə. Allahumma salli ala Bismillahirrahmanirrahim. Bəlillah yüzəkki mən yaşa. Paçlayan yalnız kimdir? Allah. Allahdır. Kimi istəyir, onu da nə edir? Paçlayır. Bu Nisa surəsi 49-cu ayədir. Gəlirik Bəqərə surəsi 151. Demək, və Cümə surəsində də qayıdacaq. Deməli, yuallimuhumul kitabə, yüzəkkihim və yuallimuhumul kitab. Cümə ikinci ayə. Huvəlləzi bə'əsə fil ummiyyinə rəsulən minhum, yətlu aleyhim ayatihi və yüzəkkihim və yuallim. Bəqərə surəsində və Cümə surəsində kim paçlayır? Allah. Yox, Peyğəmbər. Rəsul. Allah Rəsulu göndərir. O Rəsul nə edir? Yüzəkkihim və yuallimuhum. Onları paçlayır və onlara təlim eləyir. Deməli, birinci ayəmizdə Allah paçlayır. Bəqərə surəsində, Cümə surəsində Rəsul paçlayır. Sonra gəlirik Ənfal surəsinə. Bu çox maraqlı. Deməli, Ənfal surəsinin 11-ci ayəsi. Mövzumuza aid olan hissə. وَيُنَزِّلُ عَلَيْكُمْ مِنَ السَّمَاءِ مَاً Allah Teala səmadan sizin üzərinizə nə indirir? Yağış, su. Ma, su deməkdir. Səma, yağış. Suyuna nə deyirik? Yağış. Nə üçün indirir? Səbəbin Allah izah edir özü. لِيُتَحِّرَكُمْ بِهِ O səma yağışının vasitəsilə sizi nə edir? Paçlayır. İndi bir nəfər deyər ki, burada qəribə nə var ki? Yəni, insanın bədəni çirklənəndə daxil olur hamama, orada duş qəbul edir, bədəninin çirkini nə edir? Toz torpağını edir. Natəmizliyi bədənindən neynir, suyundan aparır. Burada qəribə nə var ki? Bir hələlik heç nə yoxdur. Amma səbir. وَيُذْهِبُ عَنْكُمْ رِجْزَ الشَّيْطَانِ Və həmən o yağış suyunun vasitəsilə sizi paçlayır. Necə paçlayır? Şeytanın riczini, ricz. Ricz yox, rı. Ra, cim, sin yox. Ricis başqa. Ra, cim, za. Ricis. Rəcəz də yox. Rəcəz olsa gedəcək şeir qisminə. Şeirin bir növü var meydanda söylənər. Ona deyərlər rəcəz. O başqa. Və dəvənin tutduğu bir növ xəstəliyi var. Ona da deyərlər rəcəz. Ondan da işimiz yoxdur. Ric, sukun və za. Riczun. Riczun şeytan Quran-ı Kərimdə bir neçə cür izah olunur. Riczin bir mənası günah. Riczin bir mənası şirk. Riczin bir mənası bütlərə ibadət.
Riczin bir mənası deməli əzab. Riczin bir mənası günah. Çirk, şeytanın vəsvəsəsi. Bunlar hamısı Quran-ı Kerimdə müxtəlif yerlərdə riczis kəlməsi ilə nə olunur, izah olunur. İndi onların hamısını cəm eləyək bir yerə. Deməli, səmadan Allah Taala yağış indirir, onun vasitəsilə sizi paçlayır və şeytanın riczini sizdən uzaqlaşdırır. Əhl-i Beytdən niyə aparır? Riczi. Amma bizdənsə niyə aparır? Allah bizi də paçlayır. Əhl-i Beytdən yutahhirakum tətihirən nəyi? Ricz. Yox, indi ricisindən, ricsin nə fərqi var, o özü bir dəryadır, ora getməyir. Fəqət məlumat kimi verirəm. Allah Əhl-i Beytdən ricsi paçladı və müsəlmandan, Peyğəmbər ümmətindənsə neyi paçlayır? Ricsi. Orada Allah Taala iradəsi ilə paçlayır, burada isə nə ilə paçlayır? Yağışla. Deməli, şeytanın vəsvəsəsini, günahı, mənəvi çirkinliyi ümumi şəkildə yağış vasitəsilə Allah Taala deyir, nə edirəm? Paçlayıram. İndi o dəstəmaz vasitəsiləndir, o qusul vasitəsiləndir, o nə iləndir, ona da getməyin fikri səntə. Deməli, üç məsələmiz var. Allahdır sizi paçlayan, Bəlillah yüzəkki mən yaşam. Digər ayələrdə Rəsuldur sizi paçlayan, digər ayədə yağışdır sizi neyniyə? Paçlayan. Deməli, paçlanmağın yollarını Quran-ı Kerimdə öyrənir. Allah Taala niyə görə deyir ki, həd zamanı sənin yanına gəlsin? Bax, diqqət edin. Şəriətimizdə hər bir ibadətin bir səhihliyi şərti var. Bir də kamal, qəbul şərti var. Tamamlıq, kamallıq və qəbulluq şərti. Səhihliyi şərti başqa şeydir. Tamamlıq, kamallıq, qəbulluq şərti başqadır. Misal çəkirəm və mənə cavab verir. Məsələn, Əhməd namaz qılır. Dəstəmazı yerində, paltarı yerində və üzü qibliyə dayanıb, heç bir şəriət əhkamı baxımından bu adamda bir qüsur nöqsan yoxdur. Zalim bir mömini qovur, onu döymək, öldürmək istəyir, əziyyət eləmək istəyir. Həmən o mömin, məzlum, yetim qaçır, gizlənir, məsələn, mənbərin arxasında. Mən də həmən o Əhməd də dayanım orada namazın qılır. Şəxs daxil olur o qapıdan içəri, oranı axtarır, buranı axtarır, əlində qılınc, tapa bilmir. Əhməd barmağı ilə işarə edir belə, mənbərin altına. Barmağı ilə belə işarə edir. O da gəlir, yazığı tutur, oradan çıxarır, qapazlaya aparır. İndi Əhmədin namazının hökmü nədir? Cavab verin, görün. Batildir. Yox, batildir. Ay maşallah, ölənlər ruhuna salavat çıxır. Allah, Şəriət baxımından bu Əhmədin namazı səhihdir. Çünki barmaq belə tərpətmək, namazda az hərəkət olar. Məsələn, Həzrət Əleyhisselam namazda barmağın əlin neynir? Rüku halında. Dizindən götürür, neynir? İşarə eləyir fəqirə, miskinə ki, neynəsin götürür. Az hərəkət, diqqət edin, hətta mən müştihidlərimizdən risalələrdə olmayan bir istifta almışam. Hamısından, belə deyək də, tanınan və tanınmayan. Namaz halında sədəqə vermək müstəhəbdir. Yəni, kimsə namaz halında yaxınlaşsa, məsələn, girdi içəri, da bunu adət halına
Ben müminleri namazgılanlara zulm eləmək üçün istifadə eləmək olmaz. Təsadüfən möhtacın biri daxil oldu, namaz qılır, məsələn, ehtiyacım var, çörək pulum yoxdur, əl-uz al cibimə, məsələn, 1 manat əl-uz al. Bu hərəkət bəyənilir, bəyənilir, fətva var. Özdə tanıdığınız və tanımadığımız müştəhidlər. Xülasə, deməli, harada qalmışdır, görürüm. Barmağı ilə işarə. Namaz şəriət baxımından səhihdir. Batil deyil. Amma qəbuldur ya yox? Yox. Qəbul deyil. Niyə? Neynədir ki? Günaha mürtəkib oldu. O şəxsi döyəcəklər, o şəxsə əziyyət eləyəcəklər və s. onun işarəsi ilə barmaq. Başqa bir misal. Filan kəs dayanıb namaz halında, pəncərə də açıqdır, namaz qılır, Bismillahirrahmanirrahim, Elhamdülillah Rabbil Aləmin, naməhrəm keçir və naməhrəmə göz zinası ilə baxır. Bu adamın namazının hökmü nədir? Şəriət baxımından heç kim deyə bilməz ki, bu namaz batildir. Qiblədən dönüb, yox. Dəst namazı batil olub, yox, filan şey olub, yox, heç nə, yox, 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 neyniyib, fəqət göz zinası edib namazda. Heç bir alim deyə bilməz ki, bu adamın namazı batildir. Alim nə deyə bilər? Bu adamın namazının bir qəpik qiyməti yoxdur. Qəbul deyil, kamil deyil bu namaz. Tamam deyil bu namaz. Deməli, namaz əsnasında günaha yol vermək, o günah ki, batil eləmir, qeyd elədim, göz zinası və böyük günahdır. Amma şəxs bu günahı elədirsə, namazı batil olmur. Məzlumun yerini işarə ilə göstərmək, namaz batil olmur. Amma şəxsin namazı nədir? Qəbul deyil. Bax, bəziləri bunu qarışdırır. Qəbulluq şərti, kamillik şərti başqadır. Səhihlik şərti nədir? Başqadır. Həd ziyarəti də bu qəbildən. Həd ziyarəti də bu qəbildən. Səhihlik şərti yerindədir. Risalələrdə olan əməl ilə ehramdır, sonra təvafdır, səydir, təqsirdir, Ərafatda deyən, Minada deyən, şeytana daşat, qurbanıvı kəs filan ilə, təvafin nisa filan hamısını ilə sənin həccün nədir? Səhihdir. Amma qəbuldur ya yoxdur. Sənin həccün kamildir ya yox. Bəzi hallarda bilə bilmərik ki, qəbuldur, qəbul deyil. Sən haradan bilirsən, Allahın qəbul eləyib eləməz, sənə vəhiy mi nazil olur, bilirsən ya bilmirsən. Deyirik, xeyr, vəhiy zat nazil olmur. Amma əlamətlər var ki, o əlamətlərdən hələ vəhiy sahibi bizə təlim eləyib ki, qəbul deyil. Hansıdır? Bax, diqqət eləyin. Bax, bunu unutmayın. Başçılıq məsələsini unutmayın, qaydacı olun. Əlimdə bizim ən möhtəbər kitablarımızdan biri Hürr Amilin Vəsaili Şia kitabı. Həmən bu kitabda 14-cü cilddə hədisimiz var. Deməli, səhifə 320-dən gələcək bir neçə hədis oxumalıyıq. Təqribən 325-ci səhifəyə qədər, yəni iki vəz. İkinci babda həc bölməsində. Salavat zikr edək Peyğəmbərə. Həccə gedirik. Və cəmaat həccə gedir. Həccə gedir. Amma bəzi məsələlər var ki, o məsələlərə nədir? Fikir verilmir. Və o diqqət edin, o fikir verilməyən məsələ həccin kamalından, tamamındandır. Və həccin qəbul şərtlərindəndir.
Bax, diqqət edin, ən qədim kitablarımızdan birini nəzərinizə çatdırın. Cəvahirul Kəlam fi şərh şəraiəl İslam. Deməli, rəhmətli bizim ən əzəmətli müştəhidlərimizdən olub Şeyx Məhəmməd Həsən Cəvahiri. Cəvahirul Kəlam məşhur kitabdır və fəqihlərin də demək olar ki, müraciət elədiyi kitablardan biridir. 234 il bundan əvvəl. 234 il bundan əvvəl qaydırıb oraya. Həmən zamanda yaşamış Şiyə məzhəbinin rəhbəri Şeyx Məhəmməd Həsən Nəcəfi Nəcəfdə məzhəbə rəhbərliyi edilmiş. Cəvahirül Kəlam kitabında buyurur. Deməli 20-ci cild səhifə 82. النصوص الآمرة بلقاء الإمام عليه السلام بعد الحج وأنه المراد من قوله تعالى ثم ليقضوا تفثهم وأنه تمام الحج دكتي دير çoxlu hədislər var əmr eləyir dikkat edin nususul amira hədislər əmr eləyir ki Həc ziyarətindən sonra biliqail imam əleyhissalam imamla nə etməlisən? Görüşməlisən. Əmr eləyir ki, həc ziyarətindən sonra şəxs nə etməlidir? İmamını tapmalıdır. Mənim sözüm deyil, məzhəb rəisi Şeyx Məhəmməd Həsən Nəcəfi Cəvahirül Kəlam. Mən onun dəlilini gətirəcəm. Buyurur ki, həmən bu fikir hardan qaynaqlanıb? Bizim şəxsi tövsiyəmizdir. Şeyx Məhəmməd Həsən öz şəxsi rəyimini deyir. Yox, bu Quranda olan ayədir ki, əmr eləyir ki, həc ziyarətində imamı tapasan və onu tapmaq da həccin kamilliyi deməkdir. Həccin tamamı deməkdir. Əgər ona heç yadua düşməsin imam həcdə, həc səhihdir, amma tamam kamal deyil. Sən kamil həc eləməmsən. Diqqət edin, bu aradan sıradan birinin sözləri, ha? Cəvahirül Kəlamın sahibi kimdir? Onun haqqında başqa elm əhlindən də soruşun. Deyir, hədislərdə var. Və kökü də Qurandadır. Həd surəsinin 29-cu ayəsi, ona da izah gətirəcəm. İmamımı tapdın, həccün oldu nə? Kamil və tamam. Bax, bayaq misal vurdum, ha? Namazda göz zinası eləmək və namazda məzlumun yerini işarə ilə göstərmək. Həmən adamın namazı səhihdir. Qiyamət günü deyəcək, ya Allah namazımın mükafatı deyiləcək ki, əksinə, Sən namaz halında namazı batil eləməyən günah eləmsən, gəl onun cəzasını çək. Namaz bunsa qiyməti nədir? Yox. Yoxdur. Deməli, diqqət edin. Və bu sözü deyəndən sonra Qurandadır və Əhl-i Beytdən hədislər var. Həcdə imamımı, imamla görüş. Əmr olunur Əhl-i Beyt tərəfindən. Sonra imam, diqqət edin, imam Cəfər Sadiq əleyhissalamla və imam Baqir əleyhissalamla hədis edir. Və mən hədisləri araşdırdım. Deməli, imam Baqir əleyhissalamla salavat zikr edir. Allahumma salli ala Muhammad ali Muhammad. Kim tələsirsə, yəni icazəlidir, gedə bilər. Mövzunu tamamlayım, sonra namaz olacaq. Amma tələsən, namazın qılsın, geçsin. Bir daha salavat çıxın. Allahumma salli ala Muhammad wa ali Muhammad. Deməli, hədisləri araşdırdım. İki imamımızdan hədis gəlir. Müxtəlif ravilərin nəqlidir. Bir imam Baqir əleyhissalamla hədis gəlir, bir də imam Cəfər Sadiq əleyhissalamla. Hər ikisinin məzmunu eynidir.
Yani həc ziyarətində imamı bu neynəməlisən? Tapmalısın, görüşməlisən. Hədisin biri səhihdir, digəri isə məhşurun rəyinə əsasən zəifdir. Deməli, Mirat-ı Rüqulu da gətirmişdim də ondan vaxt almayım. Əllamə Məclisi Üsul Kafiyə şərhində Mirat-ı Rüqulda deyir ki, məhşurun nəzərində zəifdir. Məhşura atanda, yəni mən özüm onu neynirəm, qəbul edirəm. İndi mən özüm də izah verəcəm. Və diqqət edin, eyni məzmunlu hədis. Eyni məzmunlu hədis. Misal çəkək, İmam Rızadan gələn hədisin sənədi zəifdir, amma İmam Zeynalabidindən gələn hədisin sənədi nədir? Səhihdir. Amma məzmun eynidir. Həmən bu İmam Zeynalabidindən gələn hədis İmam Rızanın hədisini də neynir? Təsih edir. Baxmayaraq ki, İmam Rızadan nəql eləyənlərin biri, məsələn, zəifdir, yalancıdır, filandır, filandır. Biz onu dayanırıq orada. Başqa bir etibarlı hədisdə bu məzmun qəbul oldusa, bunu da yükləyirik onun üstünə, deyirik, səhihun li qeyrihi, başqasına görə səhih. Deməli, bir növ hədisimiz İmam Baqir əleyhissalamdan olan hədis səhihdir. Və məzmun da imamla həcdə görüşmək. İmam Cəfər Sadiqdən olansa zəifdir məşhurun nəzərində və bu səhihlə zəifi bir yerə cəm eləyəndə o zəifdən olur, qalxır, etibarlı bir həddə olur, səhihun və qeyri. Xülasə, oxuyuram hədisi. Üsul Vəsail-i Şiyyə Hurrül Amilinin Həc bölməsi 14-cü cild 19310 nömrəli hədis. Hədisin sənədi səhihdir. Deməli, Şeyx Yusuf Əl-Bəhrani Hədaiq-i-Nazirə kitabında deyir Səhihət-i Zürarə. Həmçinin də rəhmətli Ayətullah-ül-Uzma Şeyx Müntəzəri Əd-Dirasat kitabında o da deyir Səhihət-i Zürarə. İki böyük şəxsiyyət qədimdə və hazırda bu hədisin səhihliyini neynir? Təsdiqləyir. Deməli, etibarlı sənədli hədisdə Zürarə İmam Baqir əleyhissalamdan nəql. Qal. İnnəma umirən nasu ən yətu hadihil əhcar fəyətufu biha. Cəmahata əmr olunub ki, gəlsinlər, Kəbə evini neynəsinlər? Təvaf eləsinlər. Sümmə, yəni həc, təvafdan məqsəd həccin əməlləri. Həccin əməllərin bitirdikdən sonra yətuna. Allah əmr eləyib, diqqət edin, ha, imam demir, mən deyirəm. Allah birinci əmr eləyib ki, gedin həcc ziyarətin və sonra əmr eləyib, gəlin bizim yanımıza. İmam Baqir əleyhissalam deyir, Allah əmr eləyib onlara ki, həccə gələnlərə gəlsinlər bizim yanımıza. Nə üçün? Salamlaşmağa, hal-əhval tutmaq xeyir. Fəyüxbiruna bi vilayəti. Gəlib bizə etiraf eləməlidirlər ki, biz sizin imamlığınızı qəbul edirik. Salavat zikr elə. Allahumma salli ala Muhammed və ali Muhammed. Bunu ilə bitdi. Məsələn, şəxs gəldi, həcc ziyarətində imamı tapdı. Dedi, sən mənim imamımsan, mən sənə iqtida edirəm. Allah Taala qiyamət günü məni sənin arxında qərar versin. Bu qədər yetirmi? İmam deyir, yox, yetmir. Və yuradu aleyna nasrahum. Və öz kömək dəstəklərini bizdən əsirgənəməlidirlər. Kömək dəstəyi ilə dilinlə, qələminlə, malınla, o xumus zəkat ki verirsən, ha, xüsusən xumus. O nədir? Səhih sənəd hədisdə gəlir ki, imama köməkdir. Özdə imam ondan heç vaxt istifadə eləməyib. Onu kim istifadə edir? Fəqir, füqara, müskin, şəriət kitabları, elm tələbələri filanlar, filanlar, filanlar. Onlar da nədir? İmamın kəlməsini və fikrini yaşadır, cəmatı imamətə neynirlər, dəvət edirlər. Deməli, Səhih sənəd hədisdə gəlir ki, həccə Allah əmr eləyib, ged həccə, Allah əmr eləyib neynə? Ged imamın yanına, onun vilayətini qəbul elədiyi etiraf elə
və ona dəstək duracağımı da neynəməlisən? Nümayiş elətdirməlisən ki, mən malım yoxdur, canım var, qələmim var, dilim var, fikrim var, gücüm var və s. ilahi. Nə kömək eləyə bilərsənsə, onu imama neynəməlisən? Təqdim eləməlisən. Bu bir hədis. Deməli, Şeyx Səduq İləlil Şərayədə, Uyun Əxbar-ı Rızada da bu hədisi gətirib, Şeyx Kuleyni Əli İbn İbrahimdən də Üsul Kafidə bu hədisi gətirib. Bu bir məzmunlu hədis. İndi diqqət edin. 19318 nömrəli hədisdə başqa bir radidən nəql olunur. Deməli, burada Zürarə İmam Cəfər Sadiq əleyhissalamdan bu mövzuda danışır. İndi isə Əbu Həmzə Sumali deyir ki, Dəxəltu ələ Əbi Cəhfər. Daxil oldum İmam Baqir əleyhissalamın yanına. Və huvə calisun ələl-bab. O qapının yanında oturmuşdur. Əllədi iləl-məscid. O qapı ki, ara açılırdı meçidə tərəf. Və huvə yandur iləl-nas. Kəbə evinin meçidə tərəf açılan bir yerdə oturub, Kəbə evinə açılan tərəfdə oturub. İmam baxır cəmaata, va diqqət edin. İmam yanzur ilə nas yatufun. Görür ki, cəmaat neyir? Təvaf. Qalə ya Əbə Həmzə, bimə umirə haula. Ey Əbu Həmzə Sumali, o təvaf eləyənlərə Allah nə əmr edir? Belə bir sual verir. Əbu Həmzə deyir, fələm ədri ma əruddu əleyh. Bilmədim imama nə cavab verir. Ki, təvaf edirlər, namaz qılırlar. Axı, imam bunları görür. Məsələn, belə deyə də, bir nəfəri görürəm, namaz qılır. Yanımdakına deyirəm ki, bu adam neynir? Görürəm, ha, namaz qılır, azan dedi, iqamə dedi. O, ağlı başında adamdırsa, mənə deməyəcək namaz qılır. Çünki axı, mən görürəm, axı, o namaz qılır. Deməli, namazdan başqa şey mən nəzərdə tuturam. Bu neynir? Çünki mən bilirəm namaz nədir, ona elə namazı mən öyrətmişəm. Yanımdakından soruşuram, bu neynir? İmam belə bir sual. Fəqalə innəmə umiru ən yatufu bihadihi ləhcar. Deməli, imam cavabında eyni Zürariyə dediyi cavabı Əbu Həmzə Sumaliyə deyir. Deməli, onlara innama, yalnız və yalnız onlara əmr olunub həc işlərini yerinə yetirsinlər. Thummə yətuna, sonra gəlməlidirlər bizim yanımıza. Fə yu'limuna vilayətəhum. Və bizə xəbər verməlidirlər, etiraf eləməlidirlər ki, onlar bizim vilayətimizi, imamətimizi qəbul ediblər. Deməli, bu hədis zəifdir, sənədir. Amma o birisi hədisin sənədi nədir? Səhihdir. Əbu Həmzənin hədisi zəifdir, Zürarənininki səhihdir. Bu zəifi qoyruq ara, o səhihin üstünə öz təsdiqini neynir? Tapır. Belə bir yollar da var. Deməli, etibarlı sənəddir hədisdə gəlir ki, həccü eləyirsən, imamını eləyirsən? Tapırsan. Tapmasın nə olacaq? Tamam deyil. Batil deyil. Qəbul eləmirsən, o başqa məsələdir. İmamı qəbul eləmirəm, o başqa mövzudur. Həc, oruc, namaz, o hər yerə gedəcək. Amma gedib, həc ziyarətini eləyib, amma bu məsələyə əməl eləm. Anda ki, Allah əmridir. İmam deyir, Allah əmridir. Və hədis də nədir? Etibarlıdır, kitab da etibarlıdır. Bu bir növ hədis. Gəlirik ikinci növ hədisə. 19312 nömrəli hədis. Züreyhil Muharibi İmam Cəfər Sadiq əleyhissalamdan nəql eləyir Allahın bu kəlməsinin təfsirini. Nə diqqət edin? Əl-Həc surəsi 29-cu ayə. Sum bismillahirrahmanirrahim, summəl yaqdu təfəsəhum, vəl yufu nuzurəhum, vəl yəttaffafu bilbeyt əl-ətiq.
Deməli, təfəs nədir? T, fa və pəltəs, təfəs. İndi istifadə olunmur. Hansı ərəbdən soruşsun ki, təfəs nədir? Quranda gəlib. Deyəcək, qardaş, mən bilmirəm. Və haqqı da var. Çünki istifadə olunmur. Təfəs termindir. Dini bir termin. Deməli, həc ziyarətində və yaxud ümumən insan çimmir, duş qabul eləmir, məsafə qət eləyir, bədənində heç bir təmizlik işinə baxmır, saçını, məsələn, kəstirmir, üz gözünə əl gəzdirmir, çimmir. Ümumən, belə bir duruma ərəb dilində deyərlər nə? Təfəs, pəltəsin. Yəni, zahiri çirkinlik. Qısası belə, zahiri çirkinlik. Həmən bu ayənin təfsirində, deməli, 29-cu ayənin təfsirində, deməli, nəzirlərinə vəfalı olmaq və Kəbəni təvaf etmək və təfəsi yerinə yetirmək. Üç şey var ayədə, təfəs, nəzir, bir də təvaf. Həc ziyarətinin nəzirə nə dəxli var? Yəni, həc ziyarətinin bölməsində bir nəzir varmı? Yəni, həccə, nəzir verə bilərsən, o başqa. Həc mövzusunda nəzir. Həmən bunun təfsirində diqqət edin. Xümmə yəqdu təfəsəhum. Təfəs, imam izah edir bir hədisdə, saç-saqqalı ehrandan çıxmaq qəsdi ilə nə etmək? Kəsmək. Dırnaq təmizləmək. Bədəndə olan tullantı tükləri nə etmək? Müəyyən yerlərdən təmizləmək. Təfəs məşhur, zahir budur. İmam bu izahla birinə belə deyir, başqasına başqa söz deyir. Bax, diqqət edin. Deməli, Abdullah ibn Sinan İmam Cəfər Sadiq əleyhissalama deyir, İnnə Züreyhən həddəsəni ənkə ənəkə qultə liyəqdu təfəsəhum liqa'əl imam. Abdullah ibn Sinan deyir ki, Züreyhil müharibinə görüşdüm, ondan bu ayənin təfsirini soruşdum, təfəs nədir? Dedi ki, məsum imamla görüşmək. Quranda. Deməli, o Şeyx Məhəmməd Həsən Cəvahir-ül Kəlamda deyir, Quranda bu mövzunun kökü var imamla görüşmək, Həd surəsi 29-cu ayəni deyir. Deməli, Abdullah ibn Sinan təəccüblə sual verir. Züreyhil müharibi ilə görüşdüm, dedim, təfəs nədir? Dedi, Cəfər Sadiq mənə deyib ki, təfəs imamla görüşməkdir həzdə. Və mən sizdən soruşmuşam, mənə demişsiniz ki, təfəs nədir? Dırnaq qırxmaq, saqqal qırxmaq, bədəni təmizləmək. Bu necə olacaq? Təfəs nədir? Mənə bir söz demişsiniz, Züreyhil müharibiyə başqa söz demişsiniz. Qalə sadəqə Züreyh və sadəqdə. Züreyh də düz deyir, sən də düz deyirsən. İnnə lil Qur'anı zahirən və batinən. Qur'anın bir zahiri mənasıdır, bir də batini mənasıdır. Mən yəhtəmilu ma yəhtəmiluhu Züreyh. Züreyhin daşıdığı əhl-i beyt elmini kim daşıya bilər? Yəni ona bizə öyrədilmiş xüsusi ilimdən vermişəm. Amma sənə zahir vermişəm. Deməli, təfəsin batini mənası nədir? İmamla həd ziyarətində görüşmək. Hədisin sənədi zəifdir. Amma bunu neylə təsih edirik? Zürarənin hədisi ilə. Həcdə imamla görüşmək hədislərinin hamısı nədir? Etibarlıdır və səhiddir.
Baxmayaraq ki, silsilədə bəzi ravilər nədir? Zəif çıxa bilər. O zəifləri səhihlərlə neyini təsih edirik. Deməli, səbr elə deyəcək, səbr. Əvvəlcə təhvil alaq, sonra müzakirə eləyək. Namazdan sonra burdayam, bir saat, iki saat, oturaq on, sualların hamısına cavab verəcəm. Salavat çəkirəm. Allahümme salli ala Muhammed. Əllamə məclisinin Bihar-ül Ənvarında bu hədisə izah edir. Əllamə məclisi buyurur ki, Kəmə vərədə fi əxbarin kəsirə fi qovlihi yufunə bin nədir. Deyir, çoxlu hədislərdə var ki, o həd ziyarətində nəzir məsələsini əzərə gətirir. Ki, hədislər var ki, Ənnən nəzrə huvəl əhdü ləzi əxəzə əleyhim fil misaq bil vilayə. Misaq aləmində Allah Ta'ala bəndələrdən əhl-i beyt vilayətinə aldığı əhddir. Quranda ayə nədir? Belədir. Allah Ta'ala Adəmin zürriyyəsini belindən çıxarır və özünün onların xaliqi, Rəbbi olduğunu təqdim eləyir. Ələstu bi Rəbbikum. Sizin Rəbbiniz deyiləmmi? Qalu belə. Dedilər nədir? Bəl. O ayənin təfsirində fəqət tohid mövzusu o imamət, nübuvvət və s. və s. Əllamə məclisi Bihar Ləmbarda deyir ki, bu həc ziyarətində, bax, buradakı nəzir, nəzirə vəfa. Yəni, əhl-i beyt vilayətinə vəfalı olmaq deməkdir. Deməli, amma təfəs çox gözəl izah edir. Deyir ki, təfəs zahiri çirkinlikdir. İmamla görüşəndə nə olacaq? İmam bəyəm sənin üz-gözünü sahmana salacaq, bədənində olan çirkabı aparacaq. Sizi paçlayan Allahdır. Sizi paçlayan Rəsuludur. Sizi paçlayan şeytan riczindən sudur. Sizi paçlayan Rəsul kəlməsinin içində imam da gedir. Deməli, imamla həcdə görüşən mənəvi bütün çirkabını neynəyəcək? Aradan aparacaq. Mən bu baxımdan deyirəm, həccə gedən əzizlərimiz, həccə gedən möminlərimiz, orada sən imamı neynəyəcəksən, axtaracaqsan. Harada axtaracaq? Böyük yerdir. Yenə deyirəm, hədislərimiz var, etibarlı sənəddə hədis ki, imam zaman ağa salavat zikr edir. Allahümme salli ala Muhammed və ali Muhammed. Hər il həc ziyarətində olur və xüsusi yerlər də var. Məqam İbrahimin arxasında namaz qılır, orada görə bilərsən. Duanı harda eləyir, müstəcar və yaxud mültəzəm deyilən yer var. Daşınan qapının arasında o bir metrəli və ya daha az məsafə orada imam neyir? Dua eləyir. Və hətta səhih-i sənəd duada var ki, imamın duasında. Ya Rəb, mənə verdiyin vədəni tezlik zənnəyinə, həyata keçməsinə yardımcı ol. Yəni, zuhurumu imam da tezləşməsinə Allahdan istəyir. Deməli, istəyir. Orada görə bilərsən, Ərafatda görə bilər. Sən o yerlərdə imamı neynəyəcəksən? Axtarmazsan. Tapdın, xoşalın. Tapmadın, bu məqsədlə gedmirsənsə, o əlin sənin çiğnivə neynəyəcək? Nə tərsə qoyacaq. Səni paçlamalıdır. Bu məqsədlə neynirsən, əgər oraya gedirsənsə. Amma yox, imam yadva düşmür. Qoy, mən sahat qasının çasında qalım. Ki, pəncərədə Kəbə evinə açılsın. Başqa yerdə, otaqda razı deyiləm. Bu adam imam axtarmır. Bu adam paçlanmağa getmir. Deməli, Qur'an-ı Kerimdə bizim imamlarımızdan gələn etibarlı sənətli hədislərə əsasən həc ziyarətinin kamalı, tamamı imamla görüşdədir. Tapa bildin də, bilmədin də, yenə də əgər ixlasla sən getmirsənsə, bu məqsədin varsa, bilginən ki, onun əli çinvə toxunacaq. Allaha and verir, İzzət Cəlalına xatir.
bizləri imamətdən uzaq salmasın. Amin. Peyğəmbərin vəhli beytin göstərişlərinə əməl eləyənlərdən qərar versin. Amin. Allahın verin bizət cəlalına xatir, xəstələrə şəfa versin. Amin. Allah Taala vətənimizi əmin aman qərar versin. Amin. Allah Taala əskərlərimizi salim, qanim ailələrinə qovuşdursun. Amin. Allah Taala zamanə imamının zuhurunu təcil eləsin. Amin. Kamil həc etməyi bizə müvəffəq eləsin. Amin. Dualarımızın qəbul müstəcab olması üçün Peyğəmbər və Əhl-i Beytinə salavat. Allahumma